1920-ci ilin aprel çevrilişindən sonra Azərbaycanda dinə və dindarlara qarşı aparılan mübarizə, xüsusən vicdan azadlığının demokratik prinsiplərinə məhəl qoyulmaması, xalqda eləcə də böyük nüfuza malik olan ruhanilər arasında qəti etiraza səbəb olmuşdu. Nəriman Nərmanov bütün haqsızlıqların əleyhinə çıxır, matəm günlərində məscidə gedərək xalqla bir yerdə olurdu. Ona böyük hörmət və inam bəsləyirdilər. Azərbaycanda bolşeviklərin yeritdiyi anti-islam siyasəti onu çox düşündürürdü. Buna görə də dəfələrlə öz kəskin etirazını bildirir və inanırdı ki, İslama, mədəniyyətə, tərəqqiyə mani olmaq məqsədi güdən nəzəriyyə kimi baxmaq böyük səhv olardı. Nərman Nərmanov İslamı dünya sivilizasiyası tarixində xüsusi yer tutan qüdrətli, misilsiz dərəcədə zəngin, dünya mədəniyyətlərinə həqiqətən böyük təsir göstərmiş mədəniyyət kimi görür və təbliğ edirdi. Məhz Nərman Nərmanovun böyüklüyü İslamı kamilcəsinə dərk etməsində idi. Çünki onun kimi o dövrün ziyalılarının ilk təhsili mədrəsə idi. İslamın dərin köklərini onlara doğru düzgün anlatmışdılar. Quranı və dinin əsaslarını dərindən öyrətmişdilər. Bu səbəbdən o, din məsələsinə çox həssaslıqla yanaşır, İslamı yad təsirlərdən qorumağa çalışırdı. Nərman Nərmanov İslam dininə hörmətlə yanaşaraq göstərirdi ki, İslam dini ilə xristiyanlığı eyniləşdirmək olmaz. Xristiyanlıq ehkamdırsa, müsəlmanlıq xəyatdır. Xalqın milli adət-ənənələrinə, xüsusilə dinə qarşı mübarizə o qədər kəskin şəkil almışdı ki, artıq rəhbərlikdə oturan qeyr-azərbaycanlı kommunistlər də bunu etiraf eləmək məcburiyyətində idi. Məsələn, Arzenikidze etiraf edirdi ki, din ilə mübarizədə biz çox səhvlərə yol veririk. Götürək Qubadakı qiyamı, bu qiyamı kasıblar başlamışdılar. Ona görə ki, orada bizim gənclər Quranı ayaq altına atıb tapdalayırdılar. Bu isə insanların qəzəbinə səbəb olmuşdu. Quranı cırıb atmaq heç də sosial inqilab deyil. Mən hesab edirəm ki, biz kəndlilərin başından Quranın təsirini çıxarmalıyıq. Din xadimləri və dindarlara qarşı aparılan bolşevik kampaniyası dinə qarşı aparılan təbliğatla demək olar ki, eyni vaxtda başlamışdı. Bolşeviklərin fikrincə, din xadimləri kütlələrin mədəni inkişafı və tərəqqisinə əngəl törədirlər. Deməli, onlara qarşı cəmiyyət barışmaz olmalıdır. Din xadimlərinin torpaqları, varidatları əllərindən alındı. Dövlət mədrəsələri bağlandı. Həmçinin mollaların ailə nikah məsələlərinə qarışması qadağan edildi. Bütün bunlara baxmayaraq, müsəlman dindarları xristiyan dindarlarına nisbətən daha təmkinli davrandılar. Xristiyan dindarları sovet hakimiyyətinə qarşı açıq çıxışlar etmiş, antisovet bəyanatlar qəbul etmişdilər. Uzun illər Rusiyada və başqa yerlərdə dindarlar müxtəlif üsullarla müqavimət göstərirdilər. Bu da hakimiyyət tərəfindən kütləvi repressiyalarla qarşılanırdı. Müsəlman dindarları isə əksinə məcburiyyət üzündən heç bir şey ilə öz narazılıqlarını bildirmədilər. Hətta bəzi din xadimləri Məhəmməd Peyğəmbərin təlimi ilə marksizm nəzəriyyəsi arasında bəzi paralellər aparmağa başladılar. Müsəlman din xadimlərinin bu təşəbbüsü əvvəlcə bolşeviklər tərəfindən bəyənildi. Sonra isə bu hərəkətə ayrı məna verildi. Dinə qarşı təbliğat 1923-1924-cü illərdə daha fəallaşmışdı. 1924-cü ilin yanvarın 8-də Azərbaycan Kommunist Bolşeviklər Partiyasının siyasi bürosunun iclasında din əleyhinə təbliğatın aparılmasına dair məsələ müzakirə edildi və dinə qarşı mübarizə daha da gücləndirildi. Bolşevik mətbuatı Allahsızlar cəmiyyətinin qarşısında duran vəzifə bütün şuurlu fəhli və kəndliləri mübariz ateizm bayrağı altında birləşdirmək, zəhmətkeşləri din xurafatından uzaqlaşdırmaq və onlarda materialist dünya görüşü formalaşdırmaqdan
ibarət idi. Dinə münasibət başqa məsələlərdə olduğu kimi Azərbaycandakı rəhbər dairələrdə də ciddi fikir ayrılığına, ixtilaflara gətirib çıxarmışdı. Bu fikir ayrılığı hələ aprel çevrilişindən çox keçməmiş 1920-ci ilin oktyabrında keçirilən Azərbaycan Komünist Bolşeviklər Partiyasının ikinci qurultayında özünü biruzə vermişdi. Qurultayda Laminadze, Sarkis, Mirzayan və digərlərinin çıxışları bizə çox şeyləri deyir. Yəni, Azərbaycanda dini fanatizmini mühüm qüvvə sayan, onunla mübarizədə daha kəskin davranmağı tövsiyə edən, xüsusən kəndlərdə vəziyyətin daha ağır olduğunu və kəndlərdə əsl inqilab etməyin vacib olduğunu söyləyən bu vəzifəli kommunistlər əlbəttə ki, elə düşünürdülər ki, mollalar və dindarlar keçmişin qalıqları kimi indiki zamanda kasıblara siyasi iqtisadi təsir edirlər. Çünki onların əlində çoxlu mülk var, deyirdilər. Dindarlara qarşı mübarizə bizim qurultayın qarşısında duran əsas vəzifədir, deyirdilər. Qurultayda Nərman Nərmanovun çıxışı diqqətimizi cəlb eləyir. Şərqdə din məsələsi olduqca vacib məsələdir, deyirdi Nərman Nərmanov. Bu məsələ ilə son dərəcə ehtiyatlı olmaq lazımdır. Çünki burada bütün həyat bu məsələdən asılıdır. Məlum idi ki, 1922-ci ildən sonra yüksək vəzifəyə getmək adı ilə Nərman Nərmanov Azərbaycandan uzaqlaşdırılır. O ZSFSR-in, sonra isə SSR-nin Mərkəzi İcra Komitəsinin 4 üzvündən biri kimi təsdiq edilir. Bu dövrdə Respublika orqanları şəxsi-vaxsi mərasimi zamanı cəmatın şəhərin küçələrindən keçib getməsini qadağan edən qərar çıxarır. Mərasim başlanan kimi hakimiyyət orqanlarının göstərişi ilə hərbi qüvvələr hərəkətə gəlirlər. Baş vermiş toqquşmalar zamanı fəhlələr arasında ölənlər də vardı. Nərman Nərmanov 1923-cü ilin yayında Rusiya Komünist Bolşeviklər Partiyasının Mərkəzi Komitəsinə göndərdiyi məktubunda bu kədərli hadisələrdən ətraflı bəhs edirdi. Matəm mərasimləri zamanı hərbi güc işlədən hakimiyyət orqanlarının əməllərini qəti pisləyirdi. Mərasimin qadağan olunması haqqında qərarı inzibatçılığın, əhalinin dini xüsusiyyətlərinin, yerli adət-ənənələrinin qulaqardına vurulmasının əyani təzahürlərindən biri kimi səciyyələndirirdi. O yazırdı ki, bir materialist kimi dinə qarşı çıxmaq bir şeydir, bu mərasimlərin yerinə yetirilməsini qadağan etmək məqsədi ilə silahlı qüvvə çıxarmaq başqa bir şeydir. Nərman Nərmanov Sirnə məktubunda yazırdı, 1920-ci illərdə mən Azərbaycanda izdihamlı yığıncaqda çox arvadlığa qarşı nitq söylədikdən sonra yüksək nüfuzlu bir molla söz alıb Quranın surələrinə əsasən çox arvadlığın əleyhinə çıxdı. Məsələ burasındadır ki, Quranda çox arvadlığa icazə verən qanun da var, onu qadağan edən qanun da. Sosializm ideyasını da məhz İslamın qanunları əsasında eyni ilə bu cür bərqərar etmək olar. Hər şey ondan asılıdır ki, bu qanun kimlərin əlindədir, onu kim və necə yozur. Nərman Nərmanov məscidlərin və digər ziyarət yerlərinin təhqir olunmasına qarşı bütün qüvvəsi ilə mübarizə aparırdı və eyni zamanda digər dinlərə də çox hörmətlə yanaşırdı. 1924-cü ilin fevralında Bakıda Pravoslav kilsəsini uçurmaq məsələsi qaldırıldıqda dini icmanın nümayəndələri bu qararı gəldilər ki, SSR-i Mərkəzi İcra Komitəsinin sədri Nərman Nərmanova telegram vurub ondan məbədin saxlanmasını xahiş etsinlər. O dindarların telegramına dərhal münasibət bildirmiş və bu məsələnin qarşısını almışdı. Bütün Rusiyanın patriarxı Tixonovun əhv edilməsi haqqında SSR-i Mərkəzi İcra Komitəsinin direktivini də məhz Nərman Nərmanov imzalamışdı. Bu keşiş əks inqilabi fəaliyyətdə təqsirləndirilərək mühakimə olunmuşdu. Artıq 20-ci ilin sonunda Allahsızlar cəmiyyətinin adı
Moskvada olduğu kimi mübariz Allahsızlar ittifakına çevrilmişdi. Məhməd Səid Ordubadi Nərman Nərmanov haqqında xatirələrində yazırdı ki, onun nəzəriyyəsində kommunizm ilə İslamiyyəti barışdırmaq fikri mühüm yer tutur. Nərman Nərmanov din xadimləri ilə birbaşa ünsiyyətə girmiş və onları öz iş otağında qəbul etmişdi. Nərman Nərmanovun İslam dini və dövlət arasında münasibətlərinə aid maraqlı fikirləri Sernə yazdığı məktubundan aydın olur. Məktubda xüsusi qeyd olunurdu ki, Sovet hakimiyyəti dövründə solçu kommunistlərin səyi nəticəsində müsəlman din xadimləri ilə hökumət arasında müəyyən qarşıdurma əmələ gəlmişdi. Bu qarşıdurmanı aradan qaldırmaq üçün Nərmanov bir neçə təklif irəli sürmüşdü. Onun təkliflərinin əsas mahiyyəti ondan ibarət olmuşdu ki, sosializm və İslam bir-birinə qarşı durmadan fəaliyyət göstərə bilərlər. Nərman Nərmanov din məsələləri ilə əlaqədar Məhəmməd Peyğəmbərin kəlamlarını da xatırlatmışdı. Cənnət anaların ayağı altındadır. Elmin arxasınca ged, hətta o Çində olsa belə. Bu fikirlər nəinki bizim qanunlarımıza zidd deyil, hətta uyğundur. Məktubda Nərman Nərmanov yazırdı ki, Azərbaycan cəmiyyətində hökm sürən daha bir kəskin problem haqqında danışmaq lazımdır. O deyirdi ki, çox arvadlığın aradan qaldırılması nəinki Qurana zidd deyil, hətta onun tələbləri ilə səsləşir. Nərman Nərmanov Avropa ruhaniləri ilə sıx əlaqədə olan dövlətlərin fəaliyyətini xüsusilə qeyd edirdi. Misal gətirirdi ki, Avropa din xadimləri xüsusi dövlət məktəblərini bitirirlər və fəaliyyət dövründə dövlətlərdən, öz dövlətlərindən maaş belə alırlar. İslam din xadimləri isə ancaq əhalidən aldıqları pul hesabına dolanırlar. Bizim hakimiyyət İslam din xadimlərinin fəaliyyətinə məhdudiyyət qoyaraq, əslində onların gəlirlərini kəsir, bu da onlarda narazılıq yaratmaya bilməz. Nərman Nərmanov dinin məktəbdə öyrənilməsi məsələsində yol verilməsi hesab etmişdi. Bunu hər hansı ruhani müəllimin öz dinini başqasından daha üstün kimi qələmə verəcəyi və hətta ola bilsin digər dini pisləyəcəyi ehtimalını ilə izah etmişdi. Nərmanov insanları panislamizmdən qorxmamağa çağırmışdı. Onun fikrincə panislamizm dini düşüncənin deyil, ziyalı düşüncəsinin məhsuludur. Nərmanov deyirdi ki, bu yolda bizim əsas vəzifəmiz siyasətimizin mahiyyətinin aydın olmasıdır. O, Sovet dövlət sistemi şəraitində yaşamasına baxmayaraq, İslam dini problemlərinin həllinə, din xadimlərinə, dini ocaqlara, müqəddəs yerlərə, dini bayramlara və günlərə xüsusi hörmətlə yanaşmış, İslamiyyəti kommunizmlə barışdırmağa səy göstərmiş. Dini baxımdan müqəddəs sayılan yerlərin qorunması üçün əlindən gələni etmişdi. Arxiv materialları göstərir ki, Sovet hakimiyyətini möhkəmləndikcə, onların xalqlara vəd etdikləri azadlıqlar unudulur, əsrlər boyu saxlanılan, nəsildən nəslə ötürülən mənəvi etnik dəyərlər üstündən xəz çəkilir. Amirli, totalitar tədbirlər həyata keçirilirdi. Bütün bunlara baxmayaraq, Azərbaycan xalqını öz əqidəsindən döndərmək, Allahsızlaşdırmaq mümkün olmadı. Xalqda inam, dinə etiqad əbədi yaşadı.